Bu anda, tam olaraq bu anda təslim oluram. Nə zaman buraxsam, o zaman gələr. Bu an buraxıram. Bu an təslim oluram. Bu an hər şeyi olduğu kimi qəbul edirəm. Savaşmağı buraxıram. Dirənməyi buraxıram. Hər şeyi öz istədiyim kimi şəkilləndirməyə çalışmağı buraxıram. Mən açıldığımda həyat içəri girər. Mən təslim olanda güc geri gələr. Təslim olmaq zəiflik deyil. Təslim olmaq ən dərin gücdür. Çünki kontrol etməyə çalışmaq yorar və mən artıq yorulmuram. Mən dincəlirəm. Mən güvənirəm. Mən buraxıram. Həyatın məndən daha böyük planı var. Və bu plan mənim üçün çalışır. Görə bilmədiyim şeylər onsuz da mənim üçün gəlir. Xəyal belə edə bilmədiyim gözəlliklər onsuz da mənə gəlir. Mən sadəcə hazır oluram. Mən sadəcə açıq qalıram. Mən sadəcə güvənirəm. Öz yolumu zorlamıram. Zamanımı dartmıram. Məcbur etmirəm. Çünki məcbur etmək uzaqlaşdırar. Və mən artıq uzaqlaşdırmıram. Mən artıq çəkirəm. Sakinliklə çəkirəm. Güvənlə çəkirəm. Qəbulla çəkirəm. Və çəkdiyim şeylər güvənlə gələr. Yavaş-yavaş deyil, tam zamanında. Tam zamanında gələn hər şey heç vaxt gec deyil. Tam zamanında gələn hər şey mükəmməl. Mən mükəmməl axışdayam. Mən mükəmməl yerdə, mükəmməl anda, mükəmməl haldayam. Bu anda, tam olaraq bu anda. Nəfəs alıram və hər nəfəsdə biraz daha açılıram. Nəfəs verəndə biraz daha buraxıram. İçim genişlənir, alanım genişlənir, enerjim təmizlənir. Bu təmizlikdə yeni şeylər üçün yer açılır. Bu anda istədiyim hər şey ola bilər. Bu genişlikdə xəyallarım nəfəs ala bilər. Mən artıq tutmuram. Mən artıq sıxmıram. Mən artıq qorxuyla deyil, sevgi ilə ilərləyirəm. Mən getdikcə yol açılar. Yol açıldıqca hər şey mümkün olar. Mən mümkünəm. Mən yetərliyəm. Mən hazıram. Mən hazır olanda həyat qarşılıq verər. Bu an qarşılıq verir. Bu anda hər şey yerli yerindədir. Bu an hər şey tam olmalı olduğu kimidir. Mən təslim olurum. Mən buraxıram. Mən güvənirəm. Və güvənəndə hər şey gəldi, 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 gəldi. Nə zaman buraxsam, o zaman gələr. Kontrolu buraxıram. Bu anda, tam olaraq bu anda. Hər şeyi idarə etmək məcburiyyətində deyiləm. Hər nəticəni məcbur etmək gərək yoxdur. Mən genişləndikcə həyat sürətlənər. Çünki həyat idarə ilə deyil, axışla çalışır. Və mən axışdayım. Mən zorlamıram. Mən itələmirəm. Mən sıxmıram. Mən sadəcə izin verirəm. Mən izin verəndə hər şey asanlıqla gələr. Mənim üçün doğru olan mənə gələr. Mənim üçün uyğun olan mənim üçün sürətlənər. Mənim sürətli şəkildə idarə etməyimə ehtiyac yoxdur. Mənim davamlı şəkildə kontrol etməyimə gərək yox. Çünki həyat onsuz da çalışır və mən həyatla birlikdəyəm. Kontrolu buraxanda enerjim dəyişər, zehnim sakitləşər, bədənim rahatlaşır və bu rahatlıq yeni alan açar. Bu alanda fürsətlər görünər. Bu alanda insanlar yaxınlaşar. Bu alanda nəticələr ortaya çıxar. Mən kontrol edəndə sıxışıram. Mən buraxanda genişlənirəm. Mən genişlənəndə daha çoxunu ala bilərəm. Mən artıq hər şeyi həll etməyə çalışmıram. Mən artıq hər şeyi planlamağa çalışmıram. Mən artıq hər şeyi anlamağa çalışmıram. Mən sadəcə axışdayım və axış məni daşıyır. Mənim üçün doğru olan şeylər çətinlik çəkməz. Mənim üçün doğru olan şeylər asanlıqla gəlir. Mən buraxıram və buraxdıqca daha çoxu gələr. Mən genişlənirəm. Mən genişləndikcə alan açılır. Mən açılıram. Və açıldıqca hər şey axır. Mən axışdayım. Mən izin verirəm. Mən qəbul edirəm. Və həyat mənim üçün çalışır. Bu anda oldu. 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 Nə zaman buraxsam, o zaman gələr. Bu an buraxıram. Bu an təslim olurum. Bu an hər şeyi olduğu kimi qəbul edirəm. Savaşmağı buraxıram. Dirənməyi buraxıram. Hər şeyi öz istədiyim kimi şəkilləndirməyi buraxıram. Mən açılanda həyat içəri girir. Mən təslim olanda güc geri gəlir. Təslim olmaq zəiflik deyil. Təslim olmaq ən dərin gücdür. Çünki kontrol etməyə çalışmaq yorar və mən artıq yorulmuram. Mən artıq dincəlirəm. Mən güvənirəm. Mən buraxıram. Həyatın məndən daha böyük planı var və bu plan mənim üçün çalışır. Görə bilmədiyim şeylər onsuz da düzəlir. Xəyal edə bilmədiyim bütün gözəlliklər onsuz da var və mənə gələr. Bu anda, tam olaraq bu anda mən açığam. Mən sadəcə güvənirəm. Öz yolumu dartmıram, məcbur etmirəm. Mən öz nəticələrimi məcburiyyətlə sıxmıram. Çünki sıxmaq çətinləşdirir və mən artıq çətinləşdirmirəm. Mən artıq asanlığa keçirəm. Mən güvənə keçirəm. Qəbul çəkirəm. Yavaş-yavaş deyil, tam zamanında çəkirəm. Tam zamanında gələn heç bir şey gec deyil. Tam zamanında gələn hər şey mükəmməldir. Mən mükəmməl zaman içindəyim. Mən mükəmməl axış içindəyim. Mən mükəmməl yerdə, mükəmməl anda, mükəmməl haldayım. Bu anda, tam olaraq bu anda nəfəs alıram. Və hər nəfəsdə biraz daha açılıram. Nəfəs verirəm və hər nəfəsdə biraz daha buraxıram. İçim genişlənir. Alanım böyüyür. Enerjim təmizlənir. Bu təmizlikdə yeni şeylər üçün yer açılır. Bu alanda istədiyim hər şey var ola bilir. Bu genişlikdə xəyallarım nəfəs ala bilir. Mən artıq tutmuram. Mən artıq sıxmıram. Mən artıq qorxuyla yox, sevgi ilə gedirəm. Sevgi ilə gedəndə yol açılır. Yol açılanda hər şey mümkün olur. Mən mümkünüm. Mən yetərliyəm. Mən hazıram. Və hazır olanda həyat qarşılıq verir. Bu an qarşılıq verir. Bu an hər şey yerli yerindədir. Bu an hər şey tam olmalı olduğu kimidir. Mən təslim oldum. Mən buraxdım. Mən güvəndim. Və güvənəndə hər şey gəldi. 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 Bu anda, tam olaraq bu anda kontrolu buraxıram. Bu anda, tam olaraq bu anda. Hər şeyi kontrol etmək məcburiyyətində deyiləm. Təslim olurum. Təslim olurum. Təslim olurum.